Cəlilabadda qohumlar arasında düşən dava qanlı sonluqla nəticələnib. Hadisə rayonun Şükürlü kəndində baş verib. Axşam saatlarında bir neçə şəxs kənd sakini Əbülfət Şəbiyevin həyətinə daxil olaraq onun evinin pəncərə və qapılarının şüşəsini kütləvi sındırıblar. Ev sahibinin sözlərinə görə səsə çıxan evin xanımı Kəmalə Şəbiyeva evdən qonşuya qaçaraq, daha doğrusu həmin şəxslər tərəfindən dəmir linklə döyülüb və həmin şəxslərin xəsarət yetirəcəyindən ehtiyatlanan ev sahibi Əbülfət Şibiyev evdən qonşuya qaçaraq polisə məlumat verib. Məlum olub ki, evə basqın edən həmin şəxslər elə ev sahibinin keçmiş qohumlarıdır. Belə ki, Əbülfət Şəbiyevin oğlu ilə kənd sakini Əliağa Qurbətov arasında Əliağa Qurbətov adlı şəxsin qızı bir ilə yaxın evli olduqdan sonra onlar məhkəmənin qərarı ilə boşanıblar. Bu isə ailələr arasında sonradan narazılıqlar yaradı. Hadisə zamanı xəsarət alan Kəmalə Şəbiyeva Cəlilabad Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilir. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Gördüm 7-8 nəfər adam, yəni oradan məni söyə-söyə, nə bilim, belə də təhqir eləyilə, mən də evdə idim. Elə istədim çölə çıxam, gördüm yoldaşım şeydir, dedi, əbil, məni vırdılar. Pəncərələr sındırdılar, daxil oldular eyvana, eyvandan evə, evin qapısını sındırdılar. Mən çöl, dal pəncərədən çıxdım, qaçdım. Qaçdım, getdim qonşunun evinə. Qonşunun evinə də hücum elədilər, onun bahçısıydı, yoldaşıydı, uşaqlarıydı, bir də özü. Qonşunun evində qapısını açdılar, pəncərələrini sındırdılar, mən də böyür pəncərədən çıxdım, qaçdım.